Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva autizmli uşaqlara dəstək verən mərkəzdə olub. O, sosial şəbəkə hesabında bununla bağlı paylaşım edib. Həmin görüntüləri təqdim edirik. Cəlilabad rayon icra hakimiyyətinin təşkilatçılığı ilə 2-ci Çiyələk festivalı keçirilir. Çiyələk festivalında dövlət və hökumət nümayəndələri Milli Məclisin deputatları iştirak ediblər. Əvvəlcə qonaqlar və ictimaiyyət nümayəndələri Ulu Öndər Heydər Əliyevin xatirəsini ehtiramla yad edərək Dahi Rəhbərin abidəsi önünə gül dəstələri düzüblər. Festivalın açılış mərasimində Cəlilabad rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov çıxış edib. Çiyələk festivalının iştirakçılarına Çiyələyin istehsalı və qazanılan uğurlar barədə məlumat verilib.